Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq rəssamı heykəltəraş Arif Qazıyev bugün vəfat edib. Bu barədə APA-ya rəssamın yaxınları məlumat verib. Qeyd edək ki, Arif Qazıyev 1937-ci ildə yanvarın 2-sində İrəvan şəhərində anadan olub. Müxtəlif janrlarda və mövzularda yaradılmış Babək Hüseyn Cavidin büstü Qırat bizi gözləyir, Qafqaz Qartalları, Cəngi Canlı Gəla, Dəhşət Soyuq, İki Bumeran və s. əsərlərin müəllifi olan 84 yaşlı incəsənət xadimi Arif Qazıyev 2018-ci ildə Azərbaycanın xalq rəssamı adına layiq görülüb. Allah rəhmət eləsin, amin.